Turalı 11 aprel 2008-ci il tarixinə Azərbaycanın növbədən kənar prezident seçkiləri təyin olundu. Bu sizin üçün necə sürpriz oldu? Bu prosesə hazır idiniz mi? Sürpriz oldu derkən sürpriz olmadı. Zaten 2018-ci ilin oktyabrına seçkilər gözlənilirdi. Biz də bəlirli bir işlər başlamışdıq. Yəni, bu ən çətin mərhələ olan imza kampaniyası üçün siyahların hazırlanması, bu imzaları yığacaq adamlar filan. Düzdür, o templə getmirdik. Yəni, nəzərə almışdıq ki, hələ oktyabrdır. Biraz biz o baxımdan sürpriz yaşadıq ki, yarıda yaxalandıq. Yəni, işlərin hələ əvvəlində. Biz bilsəydik ki, tam aprelə salınacaq, daha sürətli nələrsə eləyə bilərdik. Bir dənə bunda yəni sürpriz olur. Yoxsa biz gözləmirdik, birdən-birə şoka düşdük. Yox, zaten çünki prezident seçkiləri idi 2018-ci il və normal seçkilərə də bir il qalmışdan hazırlaşmaq lazımdır. Hələ nəzərə alsaq ki, biz yeni formalaşan partiyayıq, onda yəni iki qat biz hazırlıqlı olmağa çalışırdıq. Yəni. Yeri gəlmiş ki, imza toplama məsələsində hər hansı bir problemlərlə qarşılaşırsınız mı? Bilirsiniz, imza toplama belədir də. Biz sağ olsunlar bir çox partiyalar, bilirsiniz, mən artıq 15-16, hətta 18-ci ildir siyasətdəyəm. Demək olar ki, bütün siyasi partiyalarda əlaqələrimiz var, dostlarımız var, hətta regiondakı partiya nümayəndələrindən sağ olsunlar. Bir çoxları özləri şəxsən köməklərini təklif elədilər. Hətta seçkini boykot eləyən, seçkiyə qatılmayan partiya nümayəndələri də bizə bu prosesdə kömək elədi. Yoxsa bu 40 min böyük bir ağır prosesdir, onu çatdırmaq olmazdı. Yəni, bu baxımdan biz bir sürpriz yaşadıq. İnsanlar, yəni, mərkəzi qərargahlarının verdiyi qərarlarla yerlərdə hamı o qədər də razı deyildi və onlar nəsə eləmək istəyirdilər, sağ olsunlar, bizə dəstək verdilər. Problemlər təbii ki, yaşanır. Bəzən, məsələn, baxırsan ki, yerli icra hakimiyyəti hansısa kimisə imza yığanı qorxudur. Məsələn, biz 5 imza vərəq göndərmişik, birini yığandan sonra qaytarır ki, bəy, artıq burada vəziyyət ağırdır, mənə şantaj edirlər filan. Və yaxud da bir rayonda 2 imza vərəqimizi polis çırmışdı, sonra gəldilər, yəni həmin o insandan üzr istədilər filan. Da biz ictimailəşdik və yəni biz gərginlik mühitin, yəni biz 20 ildir, yəni 18 ildir artıq bu prosesləri görə-görə gəlmişik. Qeyri-adi bir şey olmadı. Ən ağır məsələ odur ki, insanlar özlərində senzura yaradıb. Yəni artıq insanlara demirlər ki, imza vermə. İnsan öz dirək vermirəm, istəmirəm, başım ağrımasın filan. Yəni insanların özünün senzurası biraz ağırlaşdırır prosesi. Yoxsa məsələn bizə xüsusi imza toplayanlarımızı tutsunlar, döysünlər filan kimi belə qeyri-adi şeylər olmadı bu dəfə. Yəni normal sakit keçdi. Düzdür, yenə qeyd edirəm, amma öyrəşdiyimiz proseslərdən fərqli olar. Yəni yerli icra hakimləri və ya da kənd soveti nümayəndəliyi filanlar, bunlar təbii ki. Amma belə normal keçdi, artıq yekunlaşdırmaq üzrəyik inşallah. Demək olar, 3-də 2 hissəsindən də çoxu yığılıb, yəni bilirsiniz, imzalan. Yəni biz əvvəl paylayırıq imza vərəqlərini, sonra artıq geri yığma mərhələsidir. 3-də 2-dən çoxu yığılıb, güman eləyirik ki, inşallah çatdıracaq. Yəni. Seçki öncəsi Azərbaycanda ictimai siyasi vəziyyəti necə dəyərləndirirsiniz? Biz Azərbaycanda ictimai siyasi vəziyyət ümumiyyətlə illərdir süni şəkildə öldürülür, passivləşdirilir, siyasi partiyaların mövqeləri zəifləşdirilir, siyasi həyatdakı rolu zəifləşdirilir. Yəni, ümumiyyətlə, siyasi proseslər minimuma indirilir. Yəni, bu hakimiyyət tərəfindən, iqtidar tərəfindən. Bu da anlaşılandır. İstəmirlər ki, insanlar aktiv siyasətlə məşğul olsunlar, maraqlansınlar və insanlar siyasətlə maraqlanmadıqda siyasi proseslər aktiv olmur. Çünki siyasi partiyaların predmeti xalqdır, xalqla işləyir. Xalq da maraq göstərməyəndə təbii ki, proseslər çox sönük keçir. Və demək olar, son bəlkə də 10 il, 15 ildir bu sönmə prosesi daha da inkişaf edir. Amma təbii ki, bu seçkilər prosesində nisbətən aktivləşmə olur, nisbətən təmərküzləşmə olur, mərkəzləşmə olur və bu məqamdan istifadə eləməyə çalışırıq. Həm insanların aktivliyini artıraq, partiyaya cəlb eləyək, təşkilatı məsələlərə cəlb eləyək, özümüz bir təşkilatlanaq, strukturlaşaq. Amma təbii ki, istənilən səviyyədə deyil. Baxın, seçkiyə nə qədər qalıb? Bir aydan az vaxt qalıb, amma kanallarımızda seçki haqqında belə bir şey yoxdur. İnsanların soruşsan çoxun xəbəri yoxdur. Yəni, bu düşünülmüş şəkildə olur. Amma çalışmaq lazımdır ki, insanları prosesə cəlb eləyək. İnsanlar prosesə cəlb olunsa, saxtakarlıq da ağırlaşacaq, istədiyi kimi hərəkət eləmək də ağırlaşacaq.
Yəni seçki mühiti aktiv olsa daha yaxşıdır, amma təəssüf ki, hələlik elə deyil. Yəni düzdür, məsələn, bir ay bundan qabağa nisbətən daha aktivdir, çünki seçki mərhələsidir, amma istənilən səviyyədə deyil təəssüf ki. Bu seçkidən gözləntiləriniz nədir? Həm partiyanız üçün, bəli, gənc partiyanız üçün ümumən. Gözləntilərimiz, bilirsiniz, ümumi gözləntilər odur ki, biz bilirik ki, yəni bu hakimiyyət gələndən bu tərəfə bir demokratik seçki keçirməyib və bir mənalı olaraq istər parlament, istər bələdiyyə seçkiləri, istər prezident seçkiləri saxtalaşdırılıb və seçkinin nəticələri bəlli bir kabinetlərdə, dairələrdə müəyyən olunub. İstər müxalifət parlamentə düşəndə də, düşməyəndə də, bələdiyyədə müxalifət təmsil olunanda, olunmayanda fərq eləmir. İstər prezident seçkilərində, yəni bəllidir ki, seçkilərin nəticələri nə olacaq. Yəni 2013-cü ildə necə bəlli idi, aydın idisa mənə ki, 2013-cü ildə necə olacaq. İndi də elə bir aydınlıq var ki, necə olacaq. Sadəcə olaraq biz partiya olaraq bu, yenə qeyd edirəm, bu məqamdan istifadə edib həm partiyamızı, ideologiyamızı təqdim edirik insanlara, həm əlavə belə deyək, bu mətbuatı, seçkinin yaratdığı bir mətbuat aktivliyindən istifadə edirik, özümüzü təqdim edirik. Bu önəmlidir. İndi inşallah imzaları yığıb verəcəyik, qeydiyyata alınsaq artıq yeni bir mərhələ açılır. Televiziya mərhələsi var, radio mərhələsi var, debatlar var. Düşünürəm ki, bizim partiya üçün bu qazanc əsas bu olacaq. Yəni biz bu dəqiqə zaten reallıqları bilirik ki, seçkilər hansı səviyyədə keçəcək, amma biz niyə bu şansı qaçırdıq? Niyə məsələn canlı efirdən xalqa müraciət eləmək imkanını qaçırdıq? Niyə hakimiyyət təmsilçiləri ilə üzbəüz canlı debatda onların elədiklərini üzünə deməyək? Yəni bu imkanlardan istifadə eləmək niyyətimiz var. Nəticələr də ki, yenə qeyd edirəm, əgər heç nə dəyişməyəcək, bu xətlə gedəcəksə, seçki komissiyalarının tərkibi artıq məlumdur ki, dəyişməyəcəksə, seçkiyə yanaşma təfəkkürü dəyişməyəcəksə, nəticələr də dəyişməyəcək təəssüf ki. Amma biz yenə yararlanmağa çalışırıq, yəni kənarda durmaqdan. Yəni çıxış yolu deyil. Təbii ki, çıxış yolu deyil. Baxın, boykot, indi biz boykot elədik. Baxın, bugün siz məndən müsahibə alırsınız və yəqin ki, müsahibənin əvvəlində deyəcəksiniz ki, 2018-ci il aprelin 11-də keçirilən prezident seçkilərində namizəd Tural Abbaslı. Yaxşı, mən boykot eləsəydim, indi, məsəl üçün, mətbuatın marağı olmazdı müsahibə almağa. Bu əlavə dividenddir. Yəni, və biz, baxın, bu sizin efirdən, sizin kimi mətbuatın efirindən istifadə edib seçki ilə yanaşı digər problemlərdə səsləndiririk. Məsəl üçün, burada saxtakarlıq, komissiyalar, məntəqələr, imza. Yəni bu şanslardır. Boykot nədir? Boykotun yəni nə hüquqi, nə siyasi, nə mənəvi bir belə deyək, qazanımı yoxdur. Baxın, ATƏT-in missiyası bu hesabat hazırlayıb bu Azərbaycanda və görüşlər keçirib. Bu oxusaz görərsiniz ki, artıq indidən seçkilərin legitimliyini tanıyıb və müşahidəçi də göndərməyə tövsiyə edib ATƏT-ə. Yəni 30 daimi, 200 neçə müvəqqəti müşahidəçi də göndərəcək. Əminəm ki, seçkidən sonra demokratiyaya doğru növbəti bir addım olacaq bu seçki ATƏT tərəfindən. Və yəni bu deməkdir ki, boykotun legitimliyə beynəlxalq aləmdəki bu seçkilərə münasibətdə legitimliyə təsir olmayacaq. Və yaxud da boykotun, hə, biz filan partiyalar seçkidə iştirak edilmədi və İlham Əliyev prezident deyil, heç kim deməyəcək. Necə ki, indiyə kimi 2013-də demədilər, necə 2008-də, necə 2003-də. Eyni məsələ olacaq. Onda biz niyə boykot eləyək? Yaxşı, boykotun qazanımı nə olur? Yəni, kənarda durub namizəd verənləri, iş görmək istəyənləri təhqir eləməkdən başqa nə qazanırsan, nə əldə edirsən? Bizim üçün, məsələn, mən ümumiyyətlə hər zaman boykotun əleyhinə olmuşam. İştirak eləyib, nəsə eləməyə çalışmaq, qıraqdan müşahidəçi olmaqdan daha faydalıdır. Milli Şura, müxalifət partiyaları, siyasi partiyaları martı 10-da keçəcək mitinqdə iştirak etməyə çağırıldı. Sizin bu çağırışa mövqeyiniz? Bilirsiniz, mən bununla bağlı əvvəllər də fikirlərimi demişəm. Bilirsiniz, siyasi partiyalar var, partiyaların idarə heyətləri var, hər siyasi partiyanın ideoloji xətti var, özünün siyasi xarakteri var. Bu belə olmur, bəy. Mən aynı onu mitinq elan edirəm, istəyən gəlsin, filan şüarlarla olacaq və xalq naminə gəlin, sonra da mən gedim, orada istədiyi şüar desin, istədiyi adamlar çıxış eləsin və mən orada belə deyə bir siyasi partiya olaraq, bir və yaxud da siyasi kimlik olaraq iştirakçı qismində qatılım. Yəni, birgə mitinqlər belə təşkil olunmur. Biz, mən digər partiyamızda olanda da biz birgə mitinqlər eləmişik, təşkil eləmişik. Bu başqa şey, birgə mitinqlər belə olur. Həmin o çağırış mitinqdən öncə olur.
iclas keçirilir. Hər partiyanın bir nümayəndəsi, hər təşkilatın bir nümayəndəsi olur. Ümumi gün müəyyənləşir, ümumi şüarlar müəyyənləşir, ümumi çıxışçıların sayı, fikirləri, yəni bunların hamısı müəyyənləşir, iş bölgüsü yapılır və sonra da bu bütün bu kollektiv adından xalqa müraciət olunur. Yoxsa ki, mən AK Parti olaraq miting elan eləmişəm və hamını dəvət eləyirəm, onda biri də oradan durub deyər ki, mən də filan parti olaraq miting elan eləmişəm, sən gəl mənim. Yəni, bilirsiniz, bu da burada səmimilik yoxdur, görmürəm səmimiliyi. Hətta, məsəl üçün, elan elədilər ki, güya, məsələn, Real gəlib mitingə qoşulacaq, müzakirə Real imtina elədi və yaxud da Müsavat Partiyası qeyd edir ki, bu birgə mitingdir, amma Milli Şura deyir ki, Milli Şuranın təşəbbüsünlə keçirilən mitingə Müsavat dəstək verir. Yəni, insanlar bunu görür. Yəni, öz aralarında bir mitingin səmimiliyini, bir mitingin uzlaşmasını yapa bilməyən insanların mitinginə kim gələcək? Yəni, bu axı birlik təkcə hə, adlarımız yanaşıdır deməklə deyil. Birliyi sən həm də insanlara göstərməyə bacarmalısan. Yəni, odur ki, mən bu birgə miting deməzdim, Milli Şuranın mitingidir, Allah xeyir versin, qoy eləsinlər, yəni o da olan siyasi xəttidir. Yəni, onların qərarları, necə ki, bizim qərarlarımız onlara şamil deyil, onlar bizə görə imza yığmır. Biz də onların qərarlarına tabi olub, onların mitinginə getməyə məcbur deyirik. Qoy öz siyasi xəttlərini aparsınlar, Allah yollarını açıq eləsin, nə deyək. Təbəssə oğlu Azərbaycan. Təşəkkür edirəm vaxtınız müsahibə üçün. Əstağfurullah, mən təşəkkür edirəm. Xoş. Minnətdarım, çox sağ olun.